İdman xəbəri ilə davam edirik. Masallıda yeniyetmələr arasında Yunan-Roma güləşi üzrə növbəti turnirə yekun vurulub. Masallı Olimpiya İdman Kompleksində SSR İdman Ustası, Azərbaycan Respublikasının Əməkdar Məclisi, tanınmış pəhləvan Nadir Yaqubovla Ağayevin xatirəsinə həsr olunmuş, yeniyetmələr arasında Yunan-Roma güləşi üzrə 28-ci ənənəvi turnirə yekun vurulub. Gənclər və İdman Nazirliyi, Azərbaycan Güləş Federasiyası, Lənkəran Astara Regional Gənclər və İdman İdarəsinin təşkilatçılığı, Rusiya Federasiyasının Əməkdar Məclisi, Şimal Qərb Dairəsi üzrə Güləş Federasiyasının Prezidenti Məşhur Qasımovun dəstəyi ilə keçirilən turnir 5-6 oktyabr tarixlərində baş tutub. Turnirdə 2008-2010-cu il təvəllüdlü güləşçilər 18 dərəcəsində mübarizə aparıb. Nadir Ağayev məktəbi böyük məktəbdir. Nadir Ağayev 50 il yaşadı, ancaq 50 ildə çox böyük nailiyyətlər əldə elədi. Bir ordu güləşçi ailəsi yetişdirib. Elə nümunə kimi Avropa çempionu Əli Əliyev, Mülayim Xıdrov, Böyükhan Gülverdiyev, Kamal Mazanov çox böyük idmançılar yetişdirib və indi də onun yetişdirdikləri güləşçilər öz tələbələrini yetişdirirlər. Bu ənənə davam edir. Dünya Güləş Birliyinin təsdiq etdiyi qaydalara uyğun olaraq, Azərbaycan Güləş Federasiyasının hakimlər heyəti tərəfindən idarə edilən yarışlarda Respublikanın rayon və şəhərlərindən 24 komandanın tərkibində 230 yeniyetmə güləşçi qüvvəsini sınayıb. Masallı güləşçilərindən 48 kilogramda Elmin Abbasov birinci, 92 kilogramda Bəybalı Məmmədov ikinci, Lənkəranlı idmançılardan isə Yusif Mirzəyev, Hüseyin Rəcəbli, Amin Liftiyev 3-cü yer uğrunda mükafata sahib olublar. 20 komanda məşqçiləri bir yarışa iştirak edirlər, yeniyetmələrdən ibarət. Yəni onlar da burada seçim xarakteri daşıyır, seçilir idmançılara, yəni bir baxış kimidir. Azərbaycanın deməli regionlarından, Bakının idman və klublarına bütün komanda hamısı yarışa iştirak edirlər. İnanırıq ki, bu yarış ənənəvi hər il davam edəcək və bundan sonra da bu yarışda iştirak edən idmançılarımız yüksəldərə nail olacaqlar. Yarışların keçirilməsində göstərilən dəstəyə görə bir qrup şəxsə təşkilat komitəsinin təşəkkürnamələri təqdim olunub. Turnirin keçirilməsində məqsəd Nadir Ağayevin keçdiyi şərəfli yolun təbliği, yeniyetmələr arasında Yunan-Roma güləşi idman növünün inkişafı və kütləviliyi, onların vətənpərvərlik ruhunda tərbiyəsi, idmançılar arasında dostluq əlaqələrinin möhkəmləndirilməsi, eləcə də yeniyetmələrdən ibarət ölkə yığma komandasına namizədlərin seçilməsidir. Qalib idmançılar təşkilat komitəsi və sponsor tərəfindən müvafiq dərəcəli diplom, medal və pul mükafatları ilə təltif ediliblər. Komanda hesabında Təhsil Sumqayıt komandası birinci, Royal Bakı komandası ikinci, Lokomotiv Bakı komandası isə üçüncü yerə layiq görülüb. Əyyub Türkay, Eldəniz Qurbanov, Masallı.